Əziz izləyicilər, gördüyünüz kimi bu ərazi Abşeron ərazisidir. Demək olar ki, Masazırla Binəqədinin rayonunun ərazisidir. Kəsişmə yeridir. Yəni demək, həmin bu ərazi Vulkan dağının arxa hissəsidir. Söyütlər qəsəbəsi deyilən yerdən gələsən bu yoluna bura. Burada gördüyünüz kimi yolun kənarı tamamilə zibildir. Yəni zibil yaşayış massivinin düz yaxınlığında, yaşayış evlərinin düz yaxınlığına tökülmüşdü. Haradasa zibil tökülən ərazi ilə demək olar ki, yaşayış evlərinin arası 15-20 metrdir. Burada ifunət və xəstəlik baş alıb gedir. Bununla bağlı bizə dəfələrlə aidiyyəti qurumlara müraciət etsək də hər hansı bir tədbir görülməmişdir. Belə ki, yəni bu ərazi yəni əsasən Masazır bələdiyyəsi, Masazır ərazisidir, Abşeron rayonu məsələn, ərazisinə düşür. Düşünə görə heç bir kəs maraqlanmır. Hətta burada kanalizasiya da bərbat vəziyyətdədir. Çünki kanalizasiyalarda demək olar ki, işləmir, işlək vəziyyətinə deyil. Həmin silkət sular burada əhalinin yaşadığı yerdə yol kənarında axıdılar. Yəni, burada insanlar çox azınacaqlı bir vəziyyətdə yaşayırlar. Bilirsən, mən burdan üzvü vadiyyəti qurumları demək istəyirəm ki, yəni, bu məsələ ilə bağlı bir yaxından maraqlansınlar. Ərazi yenə deyirəm. Söyütlər qəsəbəsi deyilən yerdir. Vulkan dağın arxa hissəsidir. Söyütlər qəsəbəsindən gələrsən yoldan asfalt yol gəlir. Birbaşa düşür aşağı. Bu hansı ki, Zərigül deyilən bir yer var idi. Onun yaxınlıq hissələridir.